Hörmətli izləyicilər, 57 min manata 3 otağa düzəlmə mənzil sizlərə təklif edirik. Bu qiymətə heç 2 otaqlı, nəinki 2 otaq, heç 1 otaqlı mənzil tapmaq çətin məsələdir. Biz sizə 3 otağa düzəlmə mənzil təklif edirik. Giriş qapısı bu hissədədir. Girişdən görünən mənzərə bu şəkildədir. Sağda yerləşir birinci yataq otağı. Burada artıq əşyalar var, təmirdən qalan çıxacaq hər biri. Rahatlıqla yataq mebeli sığacaq bura. Koridorumuz döşəməsi isti döşəmədir. Hamam otağının da döşəməsi isti döşəmədir həmçinin. Burada yerləşir hamam otağı. Tam təmirlidir və bütün aksesuarların yerləri nəzərdə tutulub. Burada yataq otağıdır, sağda isə yerləşir mənzilin zal hissəsi. Belə bir zalı var və zaldan mətbəxə keçid verilib. Mətbəxin də döşəməsi isti döşəmədir. Burada mətbəx sağdan və soldan mebellərinizi yığdıra bilərsiniz. 5 mərtəbəli yeni binalı 5-ci mərtəbəsində yerləşir. Sürətli və müasir lifti var. Lift birbaşa mərtəbəyə qalxır. Binanın qazı, suyu, işığı daimidir. Kupça da verilir artıq, hörmətli izləyicilər. Çox etibarlı və yaxşı şirkətdir. Binanın geniş həyətyanı sahəsi var. Avtomobil dayanacağı var, geniş. Burada ikinci yataq otağıdır və bu yataq otağından eyvana çıxış var. Qiymət 57 mindir. Daha geniş informasiya üçün əlaqə saxlayın. Kanalımıza abunə olmağı unutmayın. Bizi izləməyə davam edin. Sağ olun, olsun. Yenidən görüşərik. Hələlik, sağ olun.